Bir dənə də səsim var. Çıxarda biləcəyin ən qeyri-adi səs nədir Məhəmməd? Ən qeyri-adi səs bala pişikdir. Anadan süd əməndə belə bir səs çıxardı. Məhəmməd, necə gəlmisən buna? Bunu bir professional olaraq özümdə kəşf elədim onu mən. Motosikletim olub, motosiklet sürmüşəm. Bir şəfə qəza elədim, travmamı aldım. Travmalardan sonra pişik səsi gücüməndə qüvvələşməyə başladı, gücləşməyə başladı. Nə pişik səsi istəsən, yəni məndə var. Bir dənə də səsim var. O pişiyi salafana qoysana belə sigərsən var, onun səsi. Pişik salafana qoymusan işte düzündür. Yo, sən nəfəs gəlsin, amma yəni qoyanda o... Heyvan sevərlər gələcək üstümüzə. Ha. Bəs böyük pişik, ana pişik. Ha, böyük pişik olur ki, vəhşi pişik var, birinci çöl pişik olur. Ev pişiyi. Ev pişik. Ev pişik sakitcənin yeməyini istəyir. Ev yəsinin. Bəs ac və çox belə dəhşət yemək axtaran pişik səsi. Heç olmasa minimum Məhəmməd kimi miyaldığın heç nə deyəmirsiniz sizə də. Miyaldığın. Bizim insanlarımızın içərisində asqarbit eləyənim